festivalına hər gün endirim kampaniyaları ilə yeni mağazalar qoşulur. Fashion pavilyonu da istifadəyə verilib. Hər gün tərkibini daha da genişləndirən Bakı Shopping Festivalına Arçelik mağazalar şəbəkəsi də qoşulub. Arçelik mağazalarında alıcıları böyük sürprizlər və seçilmiş məhsullara 70% dəyi indirimlər gözləyir. Paytaxt sakinləri və şəhərimizin qonaqları mayın 10-una dək, paytaxtın müxtəlif ünvanlarında yerləşən Arçelik mağazalarında rahatlıqla alış-veriş edə bilərlər. Burada sizi böyük indirimlər və güzəşlər gözləyir. Biz də Bakı Shopping Festivalda 4 mağaza ilə təmsil olunuruq. Müştərilər mağazalarımıza yaxınlaşaraq nağd alışlar zamanı 30% dək indirimlər, eyni zamanda outlet mallarına isə 70% dək indirim əldə etməklə eyni zamanda da ƏDV qaytarmasına yararlana bilərlər. Saliton mağazalar şəbəkəsi də Bakı Shopping Festivalına qoşulub. Salitonun paytaxtımızda fəaliyyət göstərən 6 mağazası Bakı Shopping Festivalında iştirakçı status alaraq Azərbaycan vətəndaşlarına və şəhərimizin qonaqlarına mayın 10-una dək güzəşlər təqdim edir. Belə ki, Salitonda mayın 10-una dək bütün alınan mallara 30% dək indirimlər tətbiq ediləcək və ƏDV-ni geri almaq imkanı olacaq. Müştərilərimizi həvəsləndirməklə əlaqədar 35% dək mebellərimizə, digər elektron mallarımıza isə 30% indirimləri təklif edirik. Ancaq burada bir məsələ var ki, mütləq olaraq müştəri 100 manatdan yuxarı məhsul götürməlidir ki, Shopping Festivalından yararlana bilsin. Qeyd edək ki, Bakı Shopping Festivalının Fashion Pavilyonu da fəaliyyətə başlayıb. Burada 16-sı milli olmaqla ümumilikdə 23 müəllifin brend geyim, aksesuar və mebel əşyaları sərgilənir. Pavilyon həftənin 7 günü səhər saat 10-dan axşam 21-ədək fəaliyyət göstərir. Fashion Pavilyonda hər gün yerli dizaynerlərlə görüşmək və sifariş etmək də mümkündür. Elman Bakovi, Mirəz İmirəlioğlu.